Məşhur müğənni Namiq Qaraçıxlı maraqlı açıqlaması ilə diqqət mərkəzinə düşüb. O pulu artandan sonra heç nəyin dəyişmədiyini deyib. Sitat. Pulum artandan sonra düşüncəmdə heç nə dəyişməyib. Həyat tərzim də o qədər dəyişməyib. Dostumun anasının bir gözəl sözü var. İmkanın çox olanda gərək elə yaşayasan ki, olmayanda çox hiss etməyəsən. Mən o həyat tərzini seçmişəm ki, imkanımın olmamasına da özümü hazırlamışam. Çünki bu həyatdır. Bizim böyük biznesimiz yoxdur. Hətta iş adamlarının da biznesi fanidir. Yatdın, durdun, insanlar səni tədbirə çağırmadılar. Konsertlər olmadı, sevgi azaldı. Ona görə də mən çalışıram, özümü o həyata öyrəşdirim. Hər şey hər anda pis ola bilər. Sitatın sonu. Sənətçi məşhur olduqdan sonra dostlarının da dəyişdiyini vurğulayıb. Sitat. Ətraf o ətraf deyil. Ətraf səndən istifadə etməyi sevir. İstifadə edib narazı qalmağı da sevir. Bu isə ən yaralı yerimdir. Ələmişəm o ətrafı, amma elə insanlar var ki, onları əliyə bilmirsən. Çünki onlar sənə çox yaxın insanlardır. Ən yaralı yerimdir. Hiss edirəm ki, mənim dəstəyimlə yaşayan insanların qəlblərinin dərinliyində narazılıqlar var. Yəni, Namiq onlara yaxşılığı çox edə bilər, amma az edir. Əlini verirsən, qolun gedir məsələsi. Sitatın sonu.